Salam değerli dostlar, her birinizi hoş gördük. Mənə çox sual verirlər ki, hansı videonuzu hardan tapaq, neyniyək? Görürəm ki, neçə dəfələrlə paylaşdığım, o mövzuda yazdığım məsələləri yeni bir şey kimi sual verirlər. Hətta bəzən nadancasına mənə sual verirlər ki, filan şey haqqında işinə bilmirsiniz, niyə yazmırsınız, neynəmirsiniz? Və mən də bunu nəzərə alıb playlist deyilən bir xətt var bu YouTube kanalında. Onu mən ibtidai formada sizə başa salam. Bax, bu kompüteri açdınız, yaxud da telefon. Chrome-la girirsiniz, ya YouTube-la. Bax, bu işarəni vurursunuz, girirsiniz. Girdiniz, açıldı ekran. Yuxarıda YouTube yazırsan. YouTube.com. Bax, burada YouTube.com yazıb vurursunuz. Vurursunuz və bu gördüyünüz bu səhifə çıxır. Və burada axtarın yeri var. Axtarın yerinə səbuhi rəhmiyyədir. Səbuhi. Və görürsünüz, hazır var. Çıxdı, vurursunuz. Artıq burada mənim öz səhifəm çıxır. Bax, belə bir şəkil. İndi ekrana çəkdiyimə görə 103 min abunə falan neçə video. 1286 video paylaşırıb. Yəni, mən paylaşmışam. Və burada artıq siz açırsınız ekranı, yenirsiniz aşağı və ən birinci mənim çıxır, ən axır paylaşdığım. İndi çəkdiyim məqamda tanımadığımız müştəri qoymuşam 2 saat öncə. Bax, belə yazılır. Ondan sonra böyük ay bürcü. Bax, ondan sonra görürsünüz 1 iyul. Ondan sonra 30 iyun proqnozu, onun arxasınca digər proqnozlar, yaxud da yazılar var. Yaxud da bax belə açıldı səbuhi rəhmli, üstündən vurursunuz, ən rahatı budur. Üstündən vuranda bax öz səhifəm açılır. Öz səhifəm açılır və ana səhifədə reklam gedir. Təəssüf ki, bir əldə kamera, bir əldə boğulmur. Bu hər gün yenilənən, hər gün təzələnən kanal. Burada içində nələrdən bəhs edir, gedir. Bax, görürsünüz, bu mənim axırıncı videolarımdır. Böyük ay bürcü, 1 iyul proqnozları, bulanan sular, durulan sular. Bax, burada ox var. Vurursunuz, ondan sonraki gedir. Ayın zodiakda hərəkəti, astroloji proqnoz 30 iyun, insanlar başqa xəstəliyə tutulmur mu? Belə var. Sözüm onda yox. Bunu yəni belə-belə tapa bilərsiniz. Yaxud da bax, burada bu hamısını oxud vuranda nə var onu oxudur. Bir də var videolar. Bax, bu ev idi. Gördünüz, ev. Sonra videolar. Videolar vuranda artıq ekranda böyük hamısı çıxır. Bax, ardıcıl axıra qədər hansı videolar var, hamısı sizdə çıxacaq və baxacaqsınız. Yəni tapmaq mənasında. Ən əsas mahnı siyahları, ona playlist də deyirlər, oxutma listesi də yazılır, müxtəlif dillərdə, müxtəlif formatlarda yazılır, rusçada yazılır. Bax, bu mahnı nə var, burada var. Mən sizə onu başa salmaq istəyirəm. Mahnı siyahları vurursunuz, yəni ev, videolar üçüncü. Yəni üçüncü olanı vurursunuz belə. Vurandan sonra görəcəksiniz ki, bir şey çıxdı. Baxın, buna playlist deyirlər ingiliscə. Burada deməli mənim ayrı-ayrı papkalarım var. Bax, görürsünüz, bu axırıncı baxdığımda. Bax, Qarabağ. 44 video var bunun içində. Bunun içində aprel döyüşlərində çəkdiklərim, ondan sonra dostlarım Dilqən və Şahbaz barədə videolarım, çəkilişlərim, ümumiyyətlə Qarabağ probleminin yaranması, gedişatı, sonuçlar, hətta bir video var, ona kifayə 100 mindən çox insan baxıb, Qarabağ nə vaxt qayıdacaq, dəqiq vaxt. Bax, o videoda var burada. Bunu vurursunuz, artıq onun hamısı açılır. Bax, bu Qarabağın üstündən vuranda qoy göstərim. Mən biraz vaxtınızı almaq istəmirəm. Ona görə açdım. Bax, burada var. Girovluqdan öncə Səbuhi Rəhmli, Dilqən Məskərov və Şahbaz Quliyev çəkib. Ondan sonra Kəlbəcərdən Murov dağına öz çəkdiyimdir. Çaylı kəndindən, yəni Ermənidən azad olunan kənddən reportajdır. Səbuhi Rəhmli Ermənistanı çəkib. Və belə çoxlu videolar var. 44 video. Kəlbəcərli girovlar niyə qayıtmır, Qarabağ mitingi, aprel döyüşləri, Seydimli kəndi və s. Belə çoxdur 44. O birisiləri heç açmayacam.
Yani bu playlist odur. Oradan rahat siz tapabilirsiniz. Gördüğünüz kimi bir daha açım. Gördünüz demeli ev birinci, ikinci, üçüncü. Bak ne aktarsanız burada. İnsan var ancak güçlerle maraqlanır. Qoy maraqlansın. Başka şeyler belki maraqlandırmıyor onları. Sonra bak bu Qarabağ playlistidir. 44 video görürsünüz. Bu Vətən Harayıdır. 62 videodur. Bak bütün derdimiz, sərimiz, içim. Yani o her gün mənə yönelen suallar var. Bu ne vaxt olacak? Bu gedişat necə olur? Vətənimiz ne vaxt qurtulacak? Ne baş verir? Bak hamısı burada var. Yani hayatımı riske koyup bu videoları çekirəm, danışıram olur. Burada poeziya da var. Musiqi, poeziya. Yani 10 videodur burada. Kimse indi arada yorulanda siyasi haberlerden vesaire ona baka bilər. Ondan sonra bu da təzə olandı. Yəqin çoxunuz artıq təzələr də baxıb. Anlayanlar üçün mesajların adı belədir. Yəni burada hələ ki 5 video var. Sonra reportajlar var. Görürsünüz 89 reportaj. Təbrizdən var. Çindən çəkmişəm. Azərbaycanın az qala bütün rayonlarından çəkilərim var. Yenə də davam eləyir. Bak bu gördüyünüz o şəkil Təbrizdən çəkdiyimdir. Ərdəbildən, Məşəddən, digər yerlərdən çəkmişəm. Türkiyədən çəkmişəm. Yəni Azərbaycanın təbiətindən, başqa belə gözəl şəhərlərimizdən reportajlar var. Hansı rayona gedirəm, sonradan bir film kimi çəkirəm. Burada var Azərbaycanımızı tanımaq üçün reportaj, ümumiyyətlə reportaj nədir onu baxmaq üçün, bilmək üçün buna baxmaq olar. Ondan sonra planetlər. Planetlərin ölçüləri, keyfiyyətləri, yerə təsiri, insanlara təsiri, güclərə belə deyək təsiri, ümumiyyətlə astronomik elmi şeyler burada daha çoxdur. İdrak və din. Burada Ramazandan tutmuş, ümumiyyətlə idraka aid fəlsəfi söhbətlər və s. burada var. Bunları yəni mən artıq bir dəfə vermişdim belə bir şey. Ondan sonra Səadət Günəşi, bax Peyğəmbərimizin həyatından bəhs edən silsilə yazı 16-sı gedib, sadəcə bu karantini, 2 həftəlik karantini ortaya düşdü deyə davam edə bilmədim, çünki yazı materiallarım işdə qalıb. Ondan sonra Avesta gerçəyi. Avesta gerçəyi bir Avesta şunası olaraq bu mənim Avesta'dan olan həm kitabımdan, həm ümumiyyətlə Avesta fəlsəfəsindən bəhs edən videolardır. Bu üzdə görsüz 28 video var. Üzdə görünən şəkildə Avesta gerçəyi kitabımın təqdimat mərasimindəki çıxışımdır. Musiqi də var. Bax burada küçə musiqisindən tutmuş konsertlərdən, ayrı-ayrı ifaçılardan çəkdiklərimdir. Onları paylaşmışam 10 videodur. Nigah astrologiyası. Bu Cəlullah Mustafa oğlu ilə olan tək həm tək özünün, həm mənlə bir yerdə olan söhbətləridir. 19 videoda buradadır. Sonra astrologiya həvəskarlarına bax bürclərin xarakteri. Hər bir bürcün xarakteri, 12 bürcün hamısının ayrı-ayrı xarakteri var. İkisi də yenə də bu bürclərin ola bilər. Cərullah Mustafa oğlu ilə olan söhbətləri də bura atmışam təkrar. Yəni burada hansısa bürcün xarakterini öyrənmək üçün baxa bilərsiniz. Bu Nuray TV rubrikamızda Susmaq Qızıl deyir verilişimizdir. Burada da 18'di, 18 video var. Burada müsahibələrimizdir. Mənim aldığım müsahibədir. Bu veriliş çox maraqlıdır. Bir qədər siyasi yönümlüdür ama din adamları, mədəniyyət incəsənət adamları da var, iqtisadçılar da var, siyasi şərhçilər də var. Bu da yenə vətənimizlə bağlı maraqlı söhbətlərdir. Yəni reallıqda nə baş verir, baxa bilərsiniz. Həm də mən bir müsahibə almaq qabiliyyətimdən də azdan çox da məlumatınız olar. Burada da televiziyalardakı çıxışlarımdır. 38 videoda buradadır. Ən müxtəlif dövrlərdə olan verilişlərdir. Onu da sayı artacaq. Özümdə 100'e qədər var ama onları hazırlayıp montaj edib vermək lazımdır. Sonra qara fon məşhur verilişimiz sırf siyasi veriliş. Bax, indi iş açıq olsaydı bu koronavirusla bağlı çıxışlarımı məhz bu qara fon verilişində danışardım. Cəmi 8 video oldu. Karantindən az əvvəl açmışdım bu verilişi. Çox da, yəni hətta siyasi dairələrdə, Milli Məclisdə də diqqət çəkən
amillər, yəni fikirlər səslənirdi ki, bunun davamı olsun. Və belə, məsələn 2019-cu ilin proqnozları var, 2020-ci ilin proqnozları da var. Yəni bu playlist ona xidmət edir ki, kim məndən maraqlısa baxsın. Yəni bax burada yenə də göstərirəm. Görsüz, bax qoy o müşqa deyirlər, bu ev, videolar, mahnı siyası və bir də var ictimai. İctimaidə köhnə olan videoları lap əvvəl bilmirdim, silirdim köhnələri, təzdən faylaşırdım, amma sən demə burada sonradan öyrəndim ki, ictimai adlı bir yer var, orada yenidən köhnə videoları sanki yenidən paylaşmış kimi paylaşmaq olar. Bax görürsünüz, bu mənim ATV-də məşhur müsahibəmdir, möcüzələr, insanlığın dərk edə bilmədiyi olaylar. Ondan sonra iyul ayının xarakteristikası var burada, iyun ayının proqnozları var. Sonra belə yavaş-yavaş başqa, yəni gündəmdə olan xilasımızın sadə yolu, belə bir videoda var. Yəni əlimə düşdükcə, xatırladıqca paylaşıram ki, insanlar, yeni qoşulanlar, məsələn onu mən paylaşanda bu videonu, 7-8 min abunəçimiz var idi. Ola bilər indi gedib bir də arxaya gedə bilmirlər, eşəliyib tapa bilmirlər. O baxımdan təzdən paylaşıram. Bax, gecə söhbətləri, məşhur rubrikamız, belə Qədir gecəsi ilə bağlı Ramazanda paylaşmışdım. İllik proqnozlarımız var, çox soruşulan məndən görsünüz. 750 mindən çox, 771 min insan baxıb. Bir ay əvvəl paylaşmışam və yəni ki, bir ay sonra bir də paylaşaram. Daha o biri ilə hazırlıq görək. Belə, yəni dediyim oldu ki, Səbur Əmli kanalına girirsiniz və bax belə, ev bugün paylaşılan sırayla olanlardır. Videolar, yenə bütün videolardır. Kimsə axtarıb tapa bilmir. Məsələn, o gün 30 iyunda dedi ki, 29 iyunu tapa bilmirəm. Halbuki onun altında olan videolardandır. Mahni siyası dediyim kimi, o playlistlərdir, orada papqaya uyğun olaraq, qovluğa uyğun olaraq siz videoları tapa bilərsiniz. Və bununla da, yəni əlavə sual verməyinə öz vaxtınızı, mənim vaxtımı almağa məncə ehtiyac olmaz və unutmayın ki, biz hər yeri çəkirik, hər şeyi çəkirik. Uğurlu seyirlər.